İsa Hüseynov'un Zəhər hekayəsi. İsa Hüseynov ümumiyyətlə ədəbiyyatımızda çox qeyri-adi mövqe tutan bir sənətkardır. Yəni bu müəllifin əsərlərin özəlliyi bilirsiniz nədir? Tamamilə oxucunun əlində bir əsərdə hər misrasın sanki oxucuna kontaktda olması və oxucunu düşündürmək istəyir. Sanki əsərin məna yükünü buraxır oxucunun üzərinə. Ki sən fikirləş mən burada nə demək istəyirəm. Yəni sənin xəyal gücünü tamamilə səndən soruşur. İsa Hüseynov məsələ, Zəhər hekayəsi elə bir əsər. Yəni əsərin adını bir yadda saxlayın. Bir də o zəhər anlayışının əsərdə müxtəlif məqamlarda işlənməsinə baxın. Deməli əsərin baş qəhrəmanı Meşəbəyə bir qasımdır. Bu adam neçə ildir Meşəbəyə işləyir? Kərbəlayı Zavallı sağlayın. Peşəsini sevir, bu əraziləri sevir, təbiəti sevir və s. və yaxın. Amma indi onun işinin son günü. Niyə? Onun oğlanları artıq belə deyək, böyük təhsil olublar və hətta kiçik oğlu artıq belə deyək də daha çox aktiv fəaliyyətlə məşğuldur. Və bu övladların belə deyək ki, sanki yeni nəsil yeni bir şeylər gətirirdi. Yəni, indi burada bəndlər qurulacaq. Bax, bu meşə su anbarı içində durur, bu meşə suyun altında qalacaq. Yəni, meşə suyun altında qalacaq da Meşəbəyi işinə alacaq, amma Meşəbəyi bu tək xəyal edir. Meşəbəy bunu bir tərəfdən də bədbinləşmir. Nikmin yanaşır ki, deyirlər ki, burada yığılan ambardakı sudan, buradakı ambardakı sudan neçə su səhrada belə meşələr salacaqlar. Yəni adam bir var Kərbəla Zal kimi işini itirmişdi, ümumiyyətlə bunalma girmiş düşdülər demiş. Yəni, amma Meşəbəy bir qasında elə deyil. O Nikmin baxırdı məsələyə. Həm övladlarına güvənirdi, gənc nəsilə güvənirdi və s. və elə. Belə yanaşa bilərsiniz məsələyə. Göyürcə bir atı var onun, hətta atını başlamaya danışına bilərdi. Oğul əvəzi kimi başa düşür. Atını o qədər çox istəyir. Oğul əvəzi kimi başa düşür. Və bu elə bir ki, öz-özünə danışır. Mahmud oxuyur orada, lirik parçada gedir. Şehirdə, sonra bir də nələr gəldi, nələr getdi bu dünyadan. O Mahmud özüm-üzüm eləyir. Və ara sıra bu göyücə büdürüyür və bir dənə dayanır. Adətən Meşəbəyə bu şeyə alışır deyir. Dedi, göyücə adam, yad bir adam görər, nə tapqırı açılardı və s. və elə axır. Bu dayanardı. Və şübhələrin görür ki, bu at nəsə özündə deyil. Bir qamçı da çəkir buna, görür ki, atın vezini olmadı. Baxır ki, ağzından köpük dağılır, əlini vurur, görür ki, asırqal otunu yiyər. Və özünə də qəribə gəlir ki, onun bu meşələrdə asırqal hələ mələn bitmir. Yəni, uzaqda bitir. Necə olur, bu at asırqalı haradan tapdı, yedir. Və bunu buraxır o xocun fikrinə ki, sən özün fikirləş, bu asırqal necə gəlir çıxdı. Və görgənin baxışına sanki mənim köməklə istəyir, qaçır ki, mən buna necə bir ağartı bir şey tapa bilərim qatılırdan. Suyutu sarkozu varmış, əvvəl burada suyutu sağ demişlər. İndən sarkoz köçüyüb, bir iki dənə alacığı filan qalıb. Burada Daşdəmir adlı bir adam mal qarasını saxlayıb, kürəkənin filan mal qarasını saxlayıb. Qaçır gəlir ki, bəs buradan bir şey tapsın. Çağırır, nəsə Daşdəmir çıxır və qatır lazım. Və Daşdəmir burada bu tamilə başlayır. Sənin də deyir, sonun olacaq, mən sənin də axırıbı gördüyüm. Əşk deyir, mənə qatıq lazımdır. Nə edirsən qatıqı, vəzi deyir ki, atdır. Əşk deyir, bir atdır da, deyir, yox, elə demə atdır, oğla vəzidir, filan ona. Sən də deyir, belə axırın olacaqmış. Başlayır dilindən yava-yava danışmağa. Bu daşdan bir əsr birisi kimi, Əqrəb və Çanaqlı bağda Əqrəb var. O axırda gizli hərinin tökməyə məqamını gözləyən, yəni xislətdir. Bax, odur. Və orada əsas zəhər bilirsin, Daşdəmirin hərəkəti də bir zəhərdir. Onun orada bir cümləsi də var. Deyir ki, mən bir neçə baş mal saxlayım deyə rüşvət verirdim də. Deyir, onda belə çıxır, mənə də rüşvət verir. Deyir, bəs nə bilmiş, bəs o qonaqlıqlar nə idi? Yəni, bu ifadə başqa bir zəhərdir. Baxın, o atın yediyi başqa bir zəhərdir, Daşdəmirin hərəkəti başqa bir zəhərdir, o ifadə özü başqa bir zəhərdir. Meşəbəyə hər şey dünya dar olur da. Daşdəmir yoxdur qatıldı, ayran yoxdur, vermirəm, ağartı vermirəm. Orada bir cavan oğlan varmış, bunun ürəyi yanır. Qaçır, gedir, bir vedrə sür gətirir. Daşdəmir bunu onda dağılır, güya bilmədi. Bu daha başqa bir zəhər. Və Meşəbəyi burada qürurlu tərpənir. Baxın, o vedrə dağılana qədər o udurdu, atını əgər çox istəyir. Yəni, bir canlını xilas edəcək, 100 atıydı və s. və ilə. Vedrə dağılana sonra artıq bunu əsr olacaq qürur ki var, bax orada elə bir ki, bu dayanır. Və bilirsiniz, elə bir ki, atın ölümünü artıq qəbul edir. Yəni o zəhəri artıq udmuş olur da
Ve bir növdə bunu Rəbiki Meşəbəyinin Mir Qasımın belə deyək, şey kimi hesab edən olar. Daşdəmir kimlər qarşısında bir məğlubiyyəti, amma ruhən onun qələbə qazanması. Yəni nə olur olsun, namərdə əyilmə. Yəni bir dəfə bundan əyilmirsən, yəni bu düz bilməmisən. Bundan getmirsən, yemək yemirsən, amma bu insanın bunun üzrə bunu rüşvət kimi olur. Əslində bu əsərdə zəhər görür neçə epizodda var. Yəni bir göyürgənin zəhərlənməsi o Meşəbəyə Mir Qasımın Daşdəmirin yanından sonra qayıdıb gəlib o göyürgənin gözünü sığallaması, göyürgənin ölməsidir. Ora qədər nə qədər zəhər epizodları var. İndi gəl tap görün, o deyir gəl indi ayıqla pirincin daşı. Gəl tap görün burada hansı zəhərlər var. Əsərin çox gözəl bir sürət xətti var. Belə deyir ki, yadda saxlaması 2 hissə görür. Meşəbəyinin göyürgənlərin olan epizodudur. Bir də Meşəbəyinin daşlarının olan epizodudur. Bunu yadda saxlayın. Çoxlu sürətlər yoxdur burada, amma ikinci sürət yaratmaqdan müəllif iki ciddi fərqli xarakterə malik insan obrazı ortalığa qoymaqla səndən istəyir. Yəni, özün müqayisə edir, gör, burada hansı obrazı necə eləmək lazım, necə müqayisə, necə təhlil eləmək lazım. Aydındır mı? Bu qədər.